Tarix 30 sentyabr. Vətən müharibəsinin 4-cü günüdür. Məkan hərbi komissarlığın önü. Saatlı sakinləri də İgid oğullarının vətən müharibəsinə coşku və sevgi ilə yola salmaq üçün toplaşıblar. Yola düşənlər sırasında Saatlının Potubəyli kənd sakini, həmin tarixdən 22 gün sonra şəhid olacaq Amin Əmraslanov da var. Vətən sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun. Çönlünü geçsən. Bəli. Necədir vəziyyətə? Vətən sağ olsun. Vətən bizim. Elə dediyi kimi də etdi Amin. Canını fəda verdi vətən uğrunda. Ailəsi, yaxınları, kənd sakinləri, rayon ictimaiyyəti yenə də Aminin sorağına gəlmişdilər. Bu dəfə onun işığına, xatirəsini əbədiləşdirmək üçün. Doğulub boya başa çatdığı Potubəyli kəndinin girişində ucaldılıb Aminin adına Abidə Bulaq kompleksi. Təzə ailə həyatı qurmuşdu. Ona çox vaxtı təklif eləyiblər ki, sən cəbhənin ön hissəsinə getmə, arxada qal, sən təzə ailə həyatı qurmuşsan, biz özümüz gedib vuruşarıq, arxada bizi müdafiə elə, arxa cəbhədə qal. O heç sorularla razılaşmayıb, həmişə ön cəbhədə olmağı özünə bir borc bilib, axırıncı nəfəsinə qədər torpaqlarımızın azadlığı uğrunda mübarizə aparıb. Şəhid Amin Əmraslanov torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlığı ilə seçilib. Füzuli, Cəbrayıl, Qubadlıda döyüşüb. Oktyabrın 21-də Qubadlı istiqamətində şəhid olub. Noyabrın 4-də isə Potubəyli kəndində torpağa tapşırılıb. Çox fəalıdır, çox vətənpərvərdir. Çox insan uşağıdır. Həm də o mahabbiyə gedəndə belə hesabla gülə-gülə getdi. Bizə təsəlli verə-verə getdi. Dedi, gedirəm, torpağımızı alacaq. Həqiqətən də aldı. Ancaq şəhid oldu. Allah bütün şəhidlərlə bahəm. Allah o şəhid anın balınca Allah rəhmət eləsin. Amin Əmraslanovun doğum günündə qəhrəmanlığından danışılıb. Qeyd edilib ki, Aminin döyüşlərdə göstərdiyi şücayət dövlət başçısı tərəfindən də yüksək qiymətləndirilib. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Nuray Mustafa, ATV Xəbər.